Azadlıq istəyir bu xalq, bu millət. Bilmir əslində nədir həqiqət. İstəyir yaransın bizdə azadlıq. Əməldə azadlıq, sözdə azadlıq. Azadlıq hayqıran, ey cavan, dayan. Sən axı bilmirsən nədir azadlıq. Səndən soruşuram, azadsan mı sən? Fikrində, ruhunda rahatsan mı sən? Atana, anana, qohumlarına, dosta, yoldaşına, yaxınlarına, səni sevənlərə, sevməyənlərə, fikir bildirməkdə azadsan mı sən? Azadlıq istəyir bu cavan oğlan, amma heç bilmir nə də azadlıq. Böyüyə hörmətdir, kiçiyə rəğbət, xalqına sədaqət, millətə xidmət. Daxilən müstəqil olursa insan, ruhundan alışan közdür azadlıq. Mən azadam deyib çox da öyünmə, bu dünyada azadlıq ola bilməz. İnsan yer üzünə gəlibsə əgər, İlahi ruha can veribsə əgər, müsəlman Quranı görübsə əgər, o bu haqq yolundan geriyə dönməz, mən azadam deyib öyünə bilməz. Gəl, düşünək nə daxı azadlıq, nə deyillər boyu bizi dindirən, qardaşı qardaşa düşmən etdirən, nə deyillər boyu söz meydanında günahsız başları heç ah demədən, bir göz qırpımında sözlə kəstirən, mənasız əməldir, sözdür azadlıq. Bəlkə də mənlə razılaşmadın, düşündün azadlıq safdır, təmizdir. Əgər o saflığa, o təmizliyə insan can atırsa saf olsun gərək. Saf olsun əməli, saf olsun sözü, təmiz olsun nəfsi, saf olsun gözü. Əfsuslar olsun ki, yoxdur həyatda əməli saf olan təmiz insanlar. Nəfsə sahib çıxıb, saf yaşayanlar, Allahın hökmündə saf sayılanlar. Günah bizimlədir, çünki insanıq. Bu dəfə azadlıq verildi bizə. Gedib alma dərdik yad bağçasından. O gündən dünyada öldü azadlıq. İndi kağızdadır, sözdədir azadlıq. Başladı savaşlar, axdı gecə qan. Həm şeytana uyduq, həm yedik haram. Pozduq ilahinin qanunlarını. Söydük həm Tanrını, həm Quranını. Dedik, biz azadıq, budur azadlıq. Şəhvətdə, ləzzətdə, əyləncələrdə keçdi bütöv ömür, getdi azadlıq. Biz artıq deyilik azad, müstəqil. Biz nəfsin, nifrətin quluyuq artıq. Vəzifə, var dövlət və hakimiyyət. Alıb ruhumuzu ram edib artıq. Öz ruhunu azad et, cavan oğlan. Azad ol nifrətdən, azad ol kindən, azad ol həyatda bir şey düşünüb, başqa şeyi dilinə gətirməkdən. Özün ol, həyatda özün qərar ver. Necə yaşamağı, necə olmağı, kiminsə sözü ilə oturub durub, unut getsin kövlə tək yaşamağı. Kimsə sənə deməsin ki, azad ol. Özün daxilində qərar ver buna. Cismini təmizlə, ruhən azad ol. Onda görəcəksən nədir azadlıq. Azadlıq meydanda hayqırmaq deyil, sözünə söz qoşub bağırmaq deyil, yaşlı qadınları zərb altında buraxıb xəlvətdən caydırmaq deyil.